Facebookda olanların, dostlarımın hamısını salamlayıram. Məni dinləyən insanların hamısını salamlayıram. Allah sizləri qorusun. Buradan üzümü tutub cənab prezident İlham Əliyevə səslənirəm. Xahiş edirəm, mənə köməklik edin. Mən birinci qrup əliləm. Həftədə 3 dəfə dializ alıram. 4 saat aparatın altında qalıram. Böyrək köçürməlidir. Bunun bizim imkanımız yoxdur bu əməliyyatı elətdirməyə. Onun üçün Facebook açdım və insanlardan kömək istədim. Bəzi insanlar mənə inanmırlar ki, siz yalandan deyirsiniz. Nəsə, mən onlara boş verirəm. Günah olan sözləri yəni yazmaya xahiş edirəm. Buradan üzümü sizlərə səslənirəm ki, bu Ramazan ayında mənə dəstək olun. Mən bu xəstəlikdən qurtulum. Bir oğlum var, 8 yaşında. Onu tək başına böyüdürəm mən. İstəmirəm o mənsiz qalsın. İstəyirəm sağ olun, onu böyüdüm. İmkanlı şəxslərdən mənə dəstək olmasın, köməkli olmasını xahiş edirəm. Xahiş edirəm ki, mənə köməkli gedir. Vurğulayırlar ki, xəstə deyilsin. Heç bir insan bu həyatda sığortalanmayıb. Heç kəs xəstə şəkilin paylaşım etməz. Mən həqiqətən xəstəyəm. Bəzilər bilmir dializ nə deməkdir. Dializ o deməkdir ki, 4 saat aparatının altında qalırsan və qanı yığılır, zəhər olur qanda, onlar yığılır, böyrək köçürülməlidir. Yəni, dializ o deməkdir. Mənim üçün çox çətindir. Halım pisləşir dializin altında. Bizim imkanımız yoxdur ki, mən özümə donor köçürürüm. Onun üçün sizlərdən xahiş edirəm, mənə dəstək olun. O qədər imkanlı şəxslərimiz var ki, buradan imkanlı şəxslərə müraciət edirəm ki, xahiş edirəm, yəni göydə Allah yetirmədim sizlərədir, mənə köməkli gedin. Mən demirəm ki, kimsə ümumi əməliyyatımı boynuna götürsün, xeyr. Yəni, mənim hesabım var, səhvəmdə hər bir videolar var, inanmayanlar səhvəmdə var, baxa bilərlər. Çox sağ olun. Allah hamımıza, bütün xəstələrə Allah şəfa versin. Allah hamımızdan razı olsun. Allah sizləri qorusun. Mənə dəstək olan insanlar var. Pul köçürən insanlar var. Onların Allah canı sağ eləsin. Allah onları qorusun. Allaha əmanət olun. Mənim sizlərin köməyinə ehtiyacım var.